bizim kinonun tarihi ve Azerbaycan kinosunun elde ettiği nailiyetler bizim milli servetimizdir, medeni servetimizdir ve bunu korumalıyız. Bizim bu tarihimizin birçok merhalelerini kinoda əks etdirmek bizim bugünümüz için, geleceğimiz için çok gerekli bir işdir. Festival her bir ülkenin medeni hayatında en önemli yere malik əsl sənət bayramıdır. İncəsənətin bütün sahələrindən diqqətini əsirgəməyən ümumilli liderimiz Heydər Əliyev 1996-cı ildə Dünya Kinosunun 100 illiyi münasibəti ilə Bakıda Festivallar Festivalının keçirilməsi ilə bağlı sərəncam imzaladı. Beləliklə, Azərbaycan Kinematoqrafçılar İttifaqı və Azərbaycanda Dünya Kinosunun 100 illiyi fondu tərəfindən, eləcə də MDB və Baltikyanı ölkələrin Kinematoqrafçılar İttifaqı Konfederasiyasının dəstəyi ilə 1996-cı ildə ölkəmizin paytaxtında Festivallar Festivalı Film Fest keçirildi. Azərbaycanın şərq ilə qərbin qovşağında yerləşməsini, şərq müdrikliyi ilə qərb müasirliyinin, fərqli mədəniyyətlərin bir-birinə inteqrasiyasını nəzərə alan Bakı Beynəlxalq Kino Festivalı 1999-cu ildən şərq-qərb adlandırıldı. Doğrudan da mədəniyyətin sərhədlərlə çərçivələnməsi qeyri-mümkündür. Artıq neçə illərdir ki, dünyanın hər yerindən Azərbaycana üz tutan məşhur kinematoqrafçılar şərq-qərb Bakı Beynəlxalq Kino Festivalında görüşüb yaradıcılıq mübadiləsi aparırlar. Şərq-Qərb Bakı Beynəlxalq Kino Festivalı sentyabrın 5-də öz işinə başladı. Festival çərçivəsində ölkəmizə gələn qonaqlar öncə Fəxri Xiyabanda ümumilli lider Heydər Əliyevin xatirəsini yad etdilər. Həmin gün saat 17-də Azərbaycan Kinoteatrında Bolqarstan kinematografçılarının istehsalı olan Oktyabrda Sərçələr filmi nümayiş etdirildi. Georgi Branev, scenarist, работаю в Франции и в Болгарии. Я, кажется, девятый раз на этом роскошном фестивале. Почему роскошный фестиваль? Потому что, кроме того, что мы видим очень интересные фильмы, это и возможность интенсивного общения с коллегами. А болгарский фильм, который будет сегодня представлен, это фильм, которого я видел в Париже. И мне делало большое впечатление, что парижская публика, которая довольно требовательная, с очень большим интересом смотрела на этот фильм с начала до конца. Совсем сейчас. Разбери. Разбери. Понял. И ты, разбери. Остальные. Sentyabrın 5-i saat 19:30-da Yaşıl Teatrda 9-cu Şərq-Qərb Bakı Beynəlxalq Kino Festivalının təntənəli açılış mərasimi keçirildi.
zamanda sevilir ki her yıl her yıl o geçen yılki uğurlarımızı tekrar edebiliriz. Ben neyse bir balıca devam ediyorum. Ona göre diyebilmem ki bu ilki festival geçen yılkinden neyse çok çoklu farklanır. Diyebilirim ki çok hürmetli konaklar geldi. Çok maraklı programdı. Ve eski kino sevenler için bu filmler bana öyle geldi ki böyle çok yakışı imkan yaratacak ki Eurasia'da çekilen filmlerin ümumi seviyesinden bunların haberi olsun. 10 ülkenin diyesen filmleri gelip o filmleri çeken adamlar çok meşhur kino kişileri, onlar da iştirak edirler festivalda. Ve bana öyle gelir ki gelen ilden gelen bizim yübileyimiz olacak. 10 yaşına çatacağız. Ve belki Allah'ın kömeğiyle ve hükümetin kömeğiyle gelen il bizim konkurs festival konkurslu olacak. Onda daha büyük imkanlar yaranacak. Festival daha geniş olacak, uğurlu olacak. Затея Рустама Ибрагимбекова, которая казалась фантастической, сегодня обросла мускулами, талантами, влюбленными в кино людьми. И сегодня уже фестиваль «Восток-Запад» — это явление культуры не только азербайджанской, не только постсоветского пространства, но и, мне кажется, всей Европы. Мне посчастливилось. Я последние кинофестивали почти каждый год приезжаю и смотрю программу, представленную на этом кинофестивале. И каждый раз удивляюсь устроителям этого кинофестиваля, потому что кинофестиваль растет, кинофестиваль крепнет и хорошеет с каждым годом. Все новые и новые участники кинофестиваля приезжают из разных стран и достаточно хорошие картины привозят и интересные. И значимые. И особенно радует картины, представленные азербайджанскими кинематографистами. Мен чок шадам ки бу фестиваль Азербайджанда кечерил. Бакилар чун беле байрамдур, бутун Азербайджан чун. Ве не кадар бизим чок олса беле бейналхак алагалар, о кадар да яхшудур. Görürsün ne kadar adam gelip obro ülkelerden ve bu asıl kino bayramıdır Azerbaycan için. Ve 9. defa geçirilir. Ben inanırım ki 20. defa, 25. defa da geçirilecek. Ve bugün de benim için çok hoşbaxt gündür ki bugün benim kinomu ile, benim senaryo esasında yazılan kinomu ile açılır bu festival. Я впервые приехал, причем с удовольствием приехал, но так получалось, что я не мог съемки. Лететь на один день, два, просто как бы не было смысла. Вот. А сейчас я надеюсь, что я буду полный срок. Хотел бы встретиться с вами, пообщаться, поговорить о жизни, о любви. Мне так много хочется сказать о Бакинском фестивале, о Баку. Начну с Бакинского фестиваля, потому что я почти на всех фестивалях, вот почти на 10 фестивалях я была. Я должна сказать, что с каждым годом он рос, рос, рос. И вот сегодня он стал просто необходим не только, наверное, Баку, Азербайджану, а всему этому большому пространству, которое когда-то назывался Советский Союз. Потому что на этом фестивале мы видим своих коллег, которых мы так бы никогда не увидели. Видим их фильмы, радуемся за их радости, огорчаемся за какие-то неудачи. И вообще этот фестиваль настолько теплый, настолько искренний, что вот мне хочется, чтобы этот фестиваль был вечным. Значит, будем вечны мы все, буду вечная я. Это было бы прекрасно. Кинематографисты Востока и Запада могли потеряться вообще. Но такие фестивали, как «Восток и Запад», они были вот той ниточкой, тем мостиком, чтобы мы не могли потеряться оттуда, с того ужасного времени, пришли к сегодняшнему дню. Тогда, когда сегодня уже, слава Богу, многие республики уже по одному, по два, по три, а многие и побольше уже снимают фильмы.
замер зритель на местах. В зале свет погашен, на экране чья-то жизнь. Мир старых фильмов и премьер, и с небес глядят люмьер. Мы говорим спасибо им за кинопраздник. Мы — это Запад и Восток, мы — маяк для всех дорог. Ярко светит Баку, согревая сердце. Мы страна ветров, огней и друзей. Годы мчат, время вдаль позовет нас фестиваль. 9-cu Şərq-Qərb Bakı Beynəlxalq Kinofestivalının Yaşıl Teatrda gerçəkləşən təntənəli açılış mərasimi Azərbaycan kinematoqrafçılarının istehsalı olan Məhkumlar filmi ilə yekunlaşdı. Sizinə hazırlıq gedir. Sən qarmış qızsan. Məni başa düşmək üçün gərək qadın olasan. Birazdan yeriyə də bilməyəcəksən. Yox ha. İki kişi arasında qalmışsan. Yaxşı. Hər həftə yarış keçirirsən. Bilirəm, hələ qəsəbədən də kimsə var. Var, yenə gözün doymur. Yox. Hələ bir xəstəyə də tamah salırsan. O canının hayındadır. Sənin kimi arsız deyil. Birazdan... Dəsti! IX-cu Şərq-Qərb Bakı Beynəlxalq Kinofestivalının keçirildiyi 5 gün ərzində tamaşaçılara ötən illərdə olduğu kimi bu ildə əsasən uğurlu ekran taleyinə malik filmlər nümayiş etdirildi. Rus, Gürcü, Qazaq, Türkmən, Fransız kinematoqrafçılarının ekran əsərlərini Azərbaycan kino həvəskarları maraqla qarşıladılar. Filmlərin nümayişinin anşlaqla keçməsi bunu deməyə əsas verir. IX-cu Şərq-Qərb Bakı Beynəlxalq Kinofestivalı çərçivəsində Gürcü filmlərinin retrospektivi sentyabrın 6-sında rejissor Georgi Xayndravanın Xəyallar Məzarlığı filminin İbrus Kinoteatrında nümayişi ilə başlandı. У меня появилась возможность показать эту картину в Баку. Баку для меня родной город. Я здесь всё детство и юность провёл. Здесь моя бабушка жила и похоронена она здесь. Поэтому, значит, особое волнение, особое чувство у меня, когда я встречаюсь с бакинским зрителем, потому что я его считаю своим родным зрителем, и когда перед своими выступаешь, всегда волнение, так сказать, превалирует. Я хочу сказать, что это очень важное явление, бакинский кинофестиваль, потому что мы, постсоветские страны, так сказать, которые сейчас вот находим, так сказать, свое место в Европе и в европейской цивилизации, для нас очень важно со своим самобытностью, своей культурой предстать перед нашими друзьями. Я думаю, что нам это удается, и вот этот праздник, который сейчас в Баку идет, это как раз доказывает еще раз, что у нас есть что сказать, нам есть что показать. Где мои сапоги? Мама, Куда положил, там они должны быть. Xəyallar Məzarlığı filmi müharibənin gənc qəlbləri necə dəyişdirməsindən söhbət açır. Ölüm və qədarlıqla qarşılaşan filmin qəhrəmanı özünü itirmir. Onun mənəvi aləmi sınaq qarşısındadır. Düşünülməmiş bir addım digər insanların ölümünə səbəb ola bilər.
Filmin çəkilişləri Abxaziyada müharibə vaxtı aparılıb. Bir faktı da nəzərinizə çatdıraq ki, Georgi Feindraver 1990-cı illərdə Dağlıq Qarabağda baş vermiş hadisələri lentə alan gürcü rejissoru kimi də yadda qalıb. Daha bir gürcü filmi rejissor Aleko Tsabadze'nin Rus Üç Bucağı filmi isə Azərbaycan Kino Teatrında kinomanlara təqdim oldu. Я Aleko Tsabadze, Грузия, режиссер фильма «Русский треугольник», которым наша страна представляет нашу страну на Бакинский кинофестиваль. Добрый вечер. Добрый вечер. Добрый вечер. Коля, дорогой. То есть Нико. Как на отца похож. Да, да, да. Вот я, Георгий. Нико, дорогой, ты меня помнишь? Вот вас я точно никогда не забуду. Помните, меня в прошлом году напоили, я два дня проходил. Сегодня тоже напою. Вот вас мне этот рок и видите за твою бабушку. За прекрасную женщину. За княжну Эрочку Орбеляне. Прошу. Rus Üç Bucağı filmindəki hadisələr Rusiyanın iri şəhərlərinin birində cərəyən edir. Cinayət hadisələrinin çoxluğu polisləri işsiz qoymur. Müəmmalı kör qatil tərəfindən törədilmiş qətlin istintaqı əslən gürcü olan gənc romantik xəfiyyə, təcrübəçi Nikolaya tapşırılır. İstintaq araşdırmaları Nikolay qəddar və mafiyalaşmış gerçəkliklə üz-üzə qoyur. Qazaxıstan kinematografçılarının 9-cu Şərq-Qərb Bakı Beynəlxalq Kinofestivalına təqdim etdikləri film rejissor Janabe Jetiorovun Yol Gözətçisinin qeydləri filmi oldu. Bakinski festival üçün 9-cu festival, поэтому он имеет уже свои традиции, свои обычаи. Здесь как бы уже свой контингент собирается. И вот обсуждение вообще кинематографического процесса в странах, которые происходят в странах СНГ и во всем мире, привлечение сюда кинематографистов, молодых кинематографистов. Для меня, например, вот это очень большой опыт. Əsas rollarda Nurcuman İhtimbayev və Aldabəy Şalbayevin çəkildikləri film dünya işığından məhrum olmuş qocadan bəhs edir. O, işitmə qabiliyyətinə əsasən oğlunun nəzarət etdiyi dəmir yollarının vəziyyətini müəyyən edir. Müasir ölçü cihazı və qocanın şəxsi mülahizəsi. Oğul dilemma qarşısında qalır. Kimə daha çox inanmaq lazımdır? Ata hissiyatına, yoxsa cihaza? Çətin seçimdir, çünki yüzlərlə sərnişin həyatı düzgün qərardan asılıdır. Ukrayna kinematografçıları festivalda rejissor Yeva Neymanın Çay kənarında filmi ilə iştirak edirdi. Я в лице Мака, Марина Витальевна, актриса из России, которая представляет украинский фильм «У реки», режиссер Ева Нейман, которая, к сожалению, не могла приехать. Əsas rollarda Nina Ruslanova, Marina Poltsenoyka, Sergey Bekhterevin çəkildikləri film iki qadın, ana və qızın münasibətlərindən bəhs edir. Yaşlı insanların sosial problemləri, məişət çətinlikləri qəhrəmanların münasibətlərinə də təsir edir. Onların çaya birgə gəzintiləri hər ikisinə xoşbəxt dəqiqələr bəxş edir.
Rus kinematografçıları bu ilki 9. Şərq Qərb Bakı Beynəlxalq Kinofestivalında bir neçə filmlə iştirak edirdilər. Filmlərdən biri rejissor Vera Storojevanın Ev Heyvanları ilə Səyahət adlı ekran əsərdir. Очень много рассказывали о фестивале Бакинском, очень много хорошего, что же даже в свой день рождения я уехала, оставила родных, близких, Москву и уехала на кинофестивале. Ну, производит очень хорошее впечатление прием, просмотры, зрители. И сам город удивительно теплый и жаркий. Кино, мое кино «Путешествие с домашними животными» я снимала год назад, весной. Сейчас на Московском фестивале он получил приз Святого Георгия. И мне хотелось бы, чтобы публика и Бакинская увидела мое кино. Ну так что, давай по новой. Куда сейчас, значит, а? Уходи. Да никуда я не пойду. Здесь останусь. Одевайся и уходи. Ты... Ты че? Сдурел, что ли, совсем? А? Муж-то, небось, своего того? И меня заводить хочешь? Film uşaq evində böyüyən və 16 yaşında məcburən ərə gedən Natalya adlı qızın həyat tarixçəsindən bəhs edir. Həyat yoldaş tərəfindən daim döyülən, təhqir edilən qız əri vəfat etdikdən sonra sanki ikinci dəfə dünyaya gəlir. Həyata tamamilə fərqli, nikbin nəzərlərlə baxır. Yük maşınının sürücüsü Sergi ilə tanışlıqsa onun həyatını sevgi ümidi ilə doldurur. На этом фестивале я, естественно, впервые. Честно говоря, я краем уха про него слышал раньше, но никто из моих непосредственных друзей здесь не бывал. Но когда я открыл впервые каталог этого фестиваля, я был удивлен, насколько высокого уровня программа, которая здесь представлена. Фильмы из разных стран, из стран Азии, из стран Европы. Многие из них уже нашумели на других фестивалях. Другие из них, может быть, менее известны, тем не менее, наверняка заслуживают интереса. Так что это действительно программа, вобравшая в себя самое интересное из того, что происходило в Европе и в Азии за последний год в кино. Что касается моего фильма, он называется «Простые вещи». Слушай, ты меня посмотри, куда мне в театр, в кино? Студент какой-нибудь повезет? Какой студент? Я не знаю, какой-нибудь найдется. Ну ладно, ладно. Ну что, поедут они на дачу? Ксюша, поедут? Не поедут? Почему? К нам родственники приехали. Rejissor Aleksey Papagrebskinin Sadə Şeylər filmi insanların özləri tərəfindən çətinləşdirilən, lakin sonra fərqli yanaşma ilə həllini tapan sadə nüanslardan bəhs edir. Я Зоя Кайдановская, актриса фильма «Ничего личного» Ларисы Садиловой. Я впервые на фестивале «Восток-Запад». Мне очень приятно, что меня пригласили с этой картиной сюда, в Баку. Потрясающий город, потрясающие люди, потрясающая погода, потрясающая архитектура. Мне удалось немножко погулять по городу, искупаться в теплом море и пообщаться с людьми, очень добрыми, солнечными и приятными. Я по поводу мебели. Да, я вам
А какая леди, собственно? Я продаю старинный комод и сервант. Да-да. А когда можно посмотреть? Каждый день после 8 и выходные. А сегодня можно? Ну, Катя, ну если вам... Ну, пожалуйста, сегодня хорошо. Какой у вас адрес? Октябрьская, дом 22, квартира 25. Festivalda iştirak edən digər rus rejissoru Larisa Sadilovanın şəxsi heç nə filmi isə Xəfiyyə Zimin'in macəralarından bəhs edir. Zimin mənzillərdən birini izləmək barədə sifariş alır. Dinləmə cihazları və kameralar quraşdırıldıqdan sonra o, iki gənc qadını müşahidə hədəfinə çevirir. Qadınların problemləri ilə bağlı hər şeyi öyrənən Zimin anlayır ki, izlədiyi insanların həyatı elə onun həyat tərzinə bənziyir. Fransız rejissoru Bruno Dumont Flandria filmi ilə təmsil olunurdu. Film müharibənin insan xarakterini mənfi istiqamətdə dəyişməsindən bəhs edir. Film boyu yalnız bir suala cavab axtarılır. Sevgi insanları qatilə, əzazilə çevrilməkdən xilas edə bilərmi? İran kinematoqrafçılarını 9-cu Şərq-Qərb Bakı Beynəlxalq Kinofestivalında təmsil edən rejissor Məcid Məcidinin Məcnun Söyüd filmi festival günlərində nümayiş olunan filmlər içərisində ən yadda qalan ekran əsəri oldu. Qeyd eləməliyəm ki, demək olar ki, bu illər bizim də Məcnun Söyüd filmi festivalda iştirakı var. Bu filmin məzmunu çox insani və demək olar ki, insanlar arasında məhəbbət və eşq barəsindədir. Güman eləyəm ki, bütün insanlar ki, bu filmi kinoteatrda görsə, inşallah ki, bəyənəcəklər. Filmin süjet xətti belədir. Dünya işığından məhrum olmuş Professor Yusif qəflətən ölümcül xəstəliyə tutulur. O, Fransada müalicə kursu keçməlidir, lakin onu qarşıda daha ağır sınaq gözləyir. Dondurmam Qaymaq. Bu isə türkəli rejissor Yüksəl Aksu'nun festivala təqdim etdiyi filmidir. Ben Turan Özdemir. Dondurmam Qaymaq filminin başrol oyuncusu. Bu filmle Şarkarp 9. Bakü Film Festivali'nde olduğum için çok mutluyum. Burada Azerbaycanlı, Bakülü dostlarımı, kardeşlerimi tanıdım. Çok sevindim. Sanki kendi vatanımda gibi hissettim kendime. Film küçük kəsəbədə yaşayan insanların büyük problemlerinden bahsedir. Kəsib qəsəbə sakini tək başına dondurma istehsal edib satmaq qərarına gəlir. Qəhrəmanın başına gələn tragikomik əhvalatlar filmin əsas süjet xəttini təşkil edir. Qeyd edək ki, film 2006-cı ildə ekranlaşdırılsa da, artıq Amerika Birləşmiş Ştatlarında ən yaxşı komediya filmi, ən yaxşı rejissor nominasiyaları üzrə nüfuzlu mükafatlara layiq görülüb. Şərqər Bakı Beynəlxalq Kinofestivalı çərçivəsində sentyabrın 8-də Azərbaycanda ilk dəfə olaraq uşaq filmləri festivalı keçirildi. 5-10 yaş arası uşaqların iştirak etdikləri festivalın münsiflər heyəti də elə uşaqlardan ibarət idi.
inkişafı bütün dövrlərdə prioritet məsələ olaraq qalır. 9-cu Şərq-Qərb Bakı Beynəlxalq Kino Festivalında ilk dəfə idi ki, 3 Azərbaycan filmi nümayiş etdirilirdi. Məhkumlar, Cavid Ömrü, 3 qız. İnanırıq ki, bu filmlər Azərbaycan kinosunun inkişafına öz töhfəsini verəcək və milli kinomuzun inkişafı istiqamətində irəli atılmış uğurlu adımlardan olacaq. Sentyabrın 9-u İbrus Kinoteatrına nümayiş etdirilən rejissor Ramiz Həsənoğlunun Cavid Ömrü filmində əsas rollarda Rasim Balayev, Dilarə Əliyeva, Məmməd Səfa, Vüsal Muhtuzəliyev, Nureddin Mehdixanlı, Ramiz Novruzov çəkiliblər. Film dahi Azərbaycan dramaturgu Hüseyin Cavidin həyat tarixçəsindən bəhs edir. Uşaqları mənim əvəzimdən öpərsən. Həyatınızı elə qurun ki, mən siz yaşaya biləsiniz. Kinomuzun inkişafı, dünya kinematografının təcrübəsindən bəhrələmək və digər məsələlər sentyabrın 9-unda saat 11-də Zulbadakı Oasis istirahət mərkəzində təşkil olunmuş dərimi masanın mövzusu idi. Milli Kino Böyük Ekrana Yol adlı dərimi masada çıxış edən Şərq-Qərb Bakı Beynəlxalq Kino Festivalının prezidenti görkəmli kino rejissor Rüstəm İbrahimbəyov Azərbaycan kinosunun keçmişindən, bugünündən və perspektiv imkanlarından söhbət açdı. Milli kinomuzun dünya kinematografiyasında özünə məxsus yer tutması üçün kəmiyyət göstəricilərindən daha çox keyfiyyət göstəricilərinə üstünlük verilməsini önə çəkdi. Bəzi MDB ölkələrinin Avropa və Amerika kino sənayesinin inkişaf istiqamətlərini təhlil edən iştirakçılar ümumiyyətlə kino sahəsinin inkişafı üçün bir sıra maraqlı təkliflərlə çıxış etdilər. Bu təkliflərdən ən maraqlısı isə Azərbaycanla yanaşı MDB ölkələrinin kinematografiyasının Avropa kino mühitinə daxil olması və bu işdə televiziya kanallarının fəal iştirak etməsi məsələsi idi. Şərq-Qərb Bakı Beynəlxalq Kino Festivalının xüsusi nümayişi Türkmən rejissoru Xocaqulu Narlıyevin Manqurt filmi oldu. Sentyabrın 10-u kinomanlara təqdim olunan film, Çingiz Aytmatovun məşhur Əsrə Bərabər Gün romanının motivləri əsasında ekranlaşdırılıb. Filmdə əsas rolları Maya Aymedova, Tariq Torcan, Xocaqulu Narlıyev, Yılmaz Duru və digərləri ifa ediblər. Şərq-Qərb Bakı Beynəlxalq Kino Festivalı sentyabrın 10-unda öz işinə yekun vurdu. Festivalın son nümayişi isə rejissor Murad İbrahimbəyevin 3 qız filmi oldu. Rusiya, Azərbaycan, Almanya kinematografçılarının birgə işi olan film 2006-cı ildə ekranlaşdırılıb. Əsas rollarda Təranə Ocaqverdiyeva, Arzu Qədirbəyeva, Rövşanə, Aleksandr Fidir, Yohun Pol Eşbıq və digərlərinin çəkildikləri film 2-ci Dünya Müharibəsi dövründə Afrikada başlamış və bizim günlərdə Bakıda sona yetən təsviri sənət əsərinin tarixçəsindən bəhs edir. Tamamilə fərqli talilər, bir neçə ayrı süjet xətti eyni filmdə cəm olub. Вот смотрю я на московские рынки и думаю, господи, это ж какая утечка мозгов из Азербайджана.
Sentyabrın 10-u Azərbaycan Kino Teatrında düzenlenen bağlanış mərasimi müxtəlif nominasiyalar üzrə mükafatların təqdimatı ilə yadda qaldı. Kimlərin hansı nominasiyalar üzrə mükafatlandırılmasını nəzərinizə çatdırırıq. Avrasiya kinosuna verdiyi töhfələrə görə nominasiyası üzrə mükafat iki tanınmış rejissor Pavel Çupray və Xocaqulu Narlıyeva təqdim edildi. Bəşəriyyətə ən humanist göndəriş nominasiyası üzrə mükafata rejissor Janabeja Tirovun Yol Gözətçisinin qeydləri filmi layiq görüldü. Kişilik rəmzini tərənnüm edən ən yaxşı obraz nominasiyası üzrə mükafat rejissor Georgi Xayndravanın Xəyallar Məzarlığı filminə təqdim edildi. Qadınlıq rəmzini tərənnüm edən ən yaxşı obraz nominasiyası üzrə rejissor Vera Storjevanın Ev Heyvanları ilə Səyahət filmi qalib oldu. Həyatın Dərin Fəlsəfi Dərki nominasiyası üzrə mükafat rejissor Məcid Məcidinin Məcnun Söyüd filminə təqdim edildi. Festivalın xüsusi mükafatlarına rejissor Mehriban Ələkbərzadənin Məhkumlar və rejissor Larisa Sadilovanın Şəxsi Heç Nə filmləri layiq görüldü. 9-cu Bakı Şərqlər Festivali öz işini bitirdi. Deyə bilərik ki, uğurla başa çatdı bu festival və gələcəkdə yeni festivallara hazırlıq başlayır və düşünürük ki, o festivallar da əvvəlki və bu festival kimi çox uğurlu olacaqdır. Çünki artıq bildiyiniz kimi dövlətin festivalə dəstəyi var və məlum ölkə prezidentinin məlum sərəncamından sonra kino sahəsində yenilik, artım, yəni maliyyət dəstəyi vardır və deyim ki, gələcək festivallara biz ümidlə baxırıq. Beləliklə, 9-cu Şərqlər Bakı Beynəlxalq Kino Festivalı sona çatdı. Festival təşkilatçıları isə növbəti 10-cu festivalın hazırlığına başlayacaqlar. İnanırıq ki, Bakıda gerçəkləşən növbəti festivallar da maraqlı məqamları ilə yadda qalacaq.